Bərdə rayon Mərkəzi Xəstəxanasının baş həkimi Nizami Mehdizadənin otağına daxil olarkən o durub mənim üstümə hücum çəkdi və dedi ki, mənim otağıma niyə gəlmisən? Mən də dedim, doktor, bura sizin şəxsi otağınız deyil. Bura dövlətin müəssisəsidir. Siz də dövlətin məmurusunuz, sizin borcunuzdur məni dinləmək. Nazim Türbəndəyevlə Nizami Mehdizadəni üz-üzə qoyan baş həkimin Nazim bəyin keçmiş həyat yoldaşı barədə verdiyi xəstəlik haqda arayışdır. Nazim bəy deyir ki, keçmiş həyat yoldaşı psixoloji xəstədir və psixoloji xəstə kimi xəstəxanada qeydiyyatdadır. Uzun müddət müalicə alıb və indi də müalicəsi davam etdirilir. O, şəxsiyyət pozğunluğundan əziyyət çəkir. Ancaq buna baxmayaraq, məhkəmə 2 az yaşlı uşağı atanın deyil də ananın himayəsinə verib. Nazim bəy deyir ki, Bərdə rayon xəstəxanasının baş həkimi Nizami Mehdizadə, poliklinikanın həkimi Mehdi Mehdizadə və müalicə həkimi Zöhrə Əliyeva əlbir olaraq xəstəlik haqda rəsmi sənəddə saxtakarlığa yol veriblər. Bərdə rayon mərkəzi xəstəxanasının baş həkimi Nizami Mehdizadə, poliklinikanın baş həkimi Mehdi Mehdizadə və müalicə həkimi Zöhrə Əliyeva müddətdir ki, xeyli müddətdir ki, mənimlə, mənim başıma oyun açırlar. Deməli, məsələ belədir ki, mən yoldaşımdan faktiki olaraq ayrılmışam. Yoldaşım psixi xəstədir, bu da onun xəstəlik sənədləri, kifayət qədər xəstəlik sənədləri var. Deməli, mənim yoldaşım Bərdə rayon mərkəzi xəstəxanasında qeydiyyatdadır, aylıq pulsuz dərmanlarla təmin olunur. Ancaq bu barədə mənim vəkilim Bərdə rayon mərkəzi xəstəxanasında daimi qeydiyyatda olub, olması barədə arayış tələb etmişdir. Bərdə rayon mərkəzi xəstəxanasının baş həkimi Nizami Mehdizadə, Mehdi həkim və Zöhrə həkim həmin sənəti mənə vermək istəmirdilər. İki gün məni süründürəndən sonra vəkilin birinci məktubuna cavab verdilər. Ancaq xəstənin diaqnozum arayışda göstərməyiblər. Mənim yoldaşım xəstə adamdır. Bax, diaqnozu oxuyuram. Toksik çoxdüyün generalizə olunmuş idiopatik epilepsiya, tez-tez təkrarlanan tonik-klonik qızolma tutmaları, toksik çoxdüyünlü urla müşayiət olunan triotoksikoz düyünlü toksikozok 2-3 dərəcəli, üzvi mənşəli şəxsiyyət pozuntusu, şəxsiyyətin dəyişməsi. Bu cür əsəb xəstəsi, bu cür psixi xəstə, psixi pozuntusu, şəxsiyyət dəyişkənliyi olan adam iki uşağı necə himayə edib saxlaya bilər? Bax, burada yoldaşımın sənətində bu da yazılıb. Yoldaşımın sənətində, xəstəlik sənətində bu da yazılıb, nəzarət altında saxlanmalıdır. Bu, özü nəzarət altında saxlanmalı olan adam. Mən bilmirəm, bunu həkimlər desin. Özü nəzarət altında saxlanmalı olan adam. 2 az yaşlı körpəni necə saxlaya bilər? Ona görə də mən, uşaqlarımın, burada mənim başqa iddiam yoxdur. Mənim başqa tələbim yoxdur. Burada mənim 2 az yaşlı körpəmin, 2 az yaşlı balamın həyatından söhbət gedir. Gələcək həyatından söhbət gedir. Bax, bax, bax. Bu da mənim uşaqlarımın, övladlarımın təhsil aldığı məktəbdən. Bu il dekabr ayının 15-dən yanvar ayının 24-dünə kimi uşaqları təhsildən yayındırıb. Sonunda xatırladaq ki, kanal 12 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hər zaman hazırıq.